Sonra da məsmə adını verdiyimiz bu gözəlik küçədə uşaqlar sahibsiz, tərk edilmiş vəziyyətdə tapdılar. Əlbəttə, sahibsiz 2 aylıq bir pişiyə görə problemləri də yetəri qədər çox idi. Gözündə kəskin iltihablaşma, pilusda ağ yumurta qabığı kimi bir qat var idi. Üstəlik heç halı yox idi, nəinki yeriməyə, hətta gözünü açıb yemək yeməyə belə taqəti çatmırdı. Evdə bu gözəli necə qucağa örcəşdirdiksə, nəinki bizim qucağımızda, hətta öz yerində və yaxud da divanda belə yatarkən, qulaqların belə onu qucaqlamağına ehtiyacı var idi. Mən pişiyin özünə gəlmək üçün evdə əlimdən gələni edirdim. Simislə qidalandırırdım, gündə bir neçə dəfə gözünü təmizləyib, göz damcılarımı vurub, dərmanların içirdirdim. Əlbəttə ki, bunlar bir həddə qədər kömək elədi. Artıq gözündəki ağlığın daha da irəlilədiyini görüb birbaşa baytara müraciət etdim. Sən demə gözündəki anadan gəlmə bir problem imiş. Gözünün üzəri ağ yumurta qabığı kimi bir qatla örtülmüşdü. Həkim ilk öncə təmizləməyə çalışsa da bu qabığın təmizlənmədiyini gördü. Yəni bu qabıq gözünə bitişik idi. Bu vəziyyətdə əgər o qabıq gözündə biraz daha qalsaydı, gözü əməliyyatla çıxardılası olacaqdı. Sağ olsun həkimimiz bu halın baş verməmək üçün əlindən gələni etdi və pişiyə narkoz verib gözünü əməliyyata başladı. Təqribi yarım saatlik bir əməliyyatla həmin qabıq gözündən kəsilib götürüldü. Amma əlbəttə sağalma prosesi bununla da yekunlaşmadı. 2 aylıq ömründə 3 dəfə həkimə gedib, 1 dəfə əməliyyat olunmuş bu pişiyimiz artıq demək olar ki, tamamilə evə də adaptasiya olub, gözü də sağalıb. Hətta artıq evdəki digər quşlarla, uşaqlarla çox rahat oynaya da bilir. Bu gözəl qızım hər nə qədər ağıllı olsa da, bu onun etdiyi dəcəliklərin qarşısında bir maniyə deyil. Gülləri aşırdıb torpağı ilə oynamaq demək olar ki, bir hobbisinə çevrilib. Bu da bizim Məsmə xanımımızın möhtəşəm dəyişimi. Biz bu dəyişim üçün əlimizdən gələni etməyə çalışarkən ətrafdan eşitdiklərimiz bəs nələr idi? Gəlin indi onlardan danışaq. Çöldən pişik götürmə, bitdidir, tulla, evi birə basacaq, əşik qoturdu, sizə xəstəliyi keçirdəcək. Ay bala, hamınız xəstələnəcəksiniz, o pişiyə xərclədiyin pulu özün yeyə bilmirsən. Onu həkimə aparacaq var, öz uşağı həkimə apar. Bu arada mənim oğlumun da gözündə cozi çəpliyi var, hələ də anlaya bilmirəm. İnsanlara bu cür danışmaq hüququnu kim verir? Bu fikirləri hər bir kəsə söyləyə biləcəkləri cəsarəti hardan tapırlar? Bu və bunun kimi digər bütün fikirlər insanı demək olar ki, tamamilə yorur. Adama deyərlər, siz etmirsiniz, bari edənə mani olmayın. Bari özünüzün pis fikirlərinizlə insanları zəhərləməyin. Bəzilərinin ömrü həyatında bir küçə heyvanına belə bir qram, bir yaxşılığa, bir kömək dəymədi halda onlara irad bildirməkdən ötürü demək olar növbəyə durublar. Buna görə də hər kəs öz işinə baxsa, hərə öz problemin həll etməyə çalışsa, məncə daha yaxşı olar. Əlbəttə öz problemimizlə yanaşı, küçədə olan bu kiçik sevimli dostlarımızın da problemlərini unutmayaq. Ən azından onlara mütəmadi su və yemək verək. Bunu da unutmayaq ki, sadəcə qarın doyuzdurmaqla onların tələbatlarını ödəmək olmur. Arada onlara sevgi göstərib sığallanmağı unutmayın. Bitindən, birəsindən qorxanlar. Bunu da deyim ki, sizlərin məktəbdən, bağçadan və yaxud da hər hansısa bir ortaq istifadə etdiyiniz sahədən bit tutma ehtimalınız pişikdən bit tutma ehtimalınızdan daha çoxdur. Çünki pişiklərin bit birəsi insanlara keçmir.